Qətərin Müdafiə Naziri fərvərdinin 29-da Pentagonun rəhbəri James Mattis ilə danışıqlar aparıb və Suriyadakı vəziyyəti müzakirə edib. Qeyd edək ki, Müdafiə Nazirlərinin görüşü Vaşinqtonun Suriyada keçirilən əməliyyatlara ərəb ölkələrini və o cümlədən Qətəri cəlb etmək planları barədə xəbərlər fonunda baş tutub. Bir qədər əvvəl fərvərdinin 28-də Səudi Ərəbistanının Xarici İşlər Naziri Adil Əl-Cübeyr ərəb ölkələrinin hərbi kontingentinin Suriyaya göndərilməsinin mümkünlüyünü bildirmişdi. Bu arada həmçinin Türkiyə ilə Qətər dövlətinin hərbi hava qüvvələri birgə hərbi təlimlər keçirəcəklər. Qətər ərazisində keçirilməsi planlaşdırılan Şahin 20 təlimləri Ordu 5-in 2-sindən 9-una dək davam edəcək. Uçuşlara F-16 döyüş təyyarələri də cəlb olunacaq.